Rusya 24 telekanalında yayımlanan Hakimiyyət Formulu proqramında Azərbaycanın dövlət müstəqilliyinin bərpasının 30 illiyinə və Azərbaycan Prezidenti İlham Əliyevin 60 illiyinə həsr olunmuş qısa metrajlı film hazırlanıb. Aparıcı Mikhail Qusman verilişi Prezident İlham Əliyevin 10 il öncə sözü gedən proqrama verdiyi müsahibəsi ilə başlayıb. Ölkə başçısının Azərbaycanın inkişaf planlarını bölüşdüyü kadrları nümayiş edilib. На 100 лет Азербайджан становится как минимум незаменимым и очень важным игроком на международном энергетическом рынке. Qeyd olunub ki, bu illər ərzində bütün planlar reallığa çevrildi. Verilişdə Azərbaycanın təşəbbüsü ilə həyata keçirilən qlobal enerji və nəqliyyat layihələrindən, ölkəmizin bütün sahələrdə dinamik inkişafından, beynəlxalq təşkilatlara, xüsusilə də qoşulmama hərəkatına uğurla sədrlik edən Azərbaycanın artan nüfuzundan bəhs edilib. Bundan əlavə olaraq, koronavirus pandemiyası dövründə inkişaf etməkdə olan ölkələrə Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən yüksək qiymətləndirilən böyük гуманитар ярдымынан да сөхбет ачылып. 10 лет назад, во время беседы с президентом Азербайджана, мы обсуждали с ним очень болезненный вопрос ситуации вокруг Нагорного Карабаха. Программда qeyd olunub ki, bugün Azərbaycanın əsas problemi artıq həll olunub. Qarabağ münaqişəsi keçmişdə qalıb. Prezident İlham Əliyevin müsahibəsində ölkənin ərazi bütövlüyünü bərpa etməsindən əzəli Azərbaycan torpaqlarını işğaldan azad etməsindən danışıb. Verilişdə həmçinin fəal inkişaf edən Azərbaycan-Rusiya əlaqələrindən danışılıb. Rusiya Prezidenti Vladimir Putinin Prezident İlham Əliyevi yubiley münasibəti ilə təbrikində Azərbaycana sürətli tərəqqi arzularını əks etdirən kadrlar da nümayiş olunub. Главная цель его жизни, ну, собственно говоря, как любого порядочного человека, который занимает столь высокий пост, заключается в том, чтобы его стране было хорошо. Prezident İlham Əliyevin Azərbaycan ilə Rusiya arasında bütün istiqamətlərdə, xüsusilə humanitar sahədə genişlənən uğurlu əlaqələr barədə fikirləri də təqdim edilib.